Hipnoz olmaq təkcə mənim gözüm bağlıdır, mən hipnoza gedəcəm deyə bir şey yoxdur. Göz açıq da hipnoz oluna bilər. Bəs bunu bir cadu aləti kimi istifadə etməyə çalışan müştəriniz olub? Adam öz xanımını yanıma gətirir və deyir ki, elə məndən çox yaxınlıq eləməsin. Mən öz sevgilimdən istədiyim hər bir şey eləyim. Adam gəlmişdi düzəlməyə, amma nəticədə daha pis oldu. Düşünün ki, hipnoterapiya bir bazukadır. Hipnoz zamanı insanı istəmədiyi bir şey etməyə məcbur etmək olur. Mən indi burada belə bir şey eləmək istəyirəm. Sizin icazənizlə. Təsəvvür elə ki, yaşıl çəmənlikdəsən. Hər kəsi hipnoz etmək mümkündürmü? Hipnoz olunmayan insan yoxdur. Ağacı qurd içindən yer, bunu sənə öz yaxın edib, başqası eləməyibdir. Mən ondan seans eləyə bilmədim. Təcavüz travması kimi ağır mövzularda hipnoz təhlükəli ola bilərmi? Gediblər həmin o pirə, pir dedim, bax, meşənin içərisində bir 50 metr gedəndə uşaq təkrar eyni vəziyyətə düşmüşdü. Və həmən bu üç oğlan bu uşağa təcavüz edir orada. Bir müddət sonra hipnozun effekti itdi. Pasiyentim özü dili ilə deyir ki, getdim ki, siqaret çəkdim, getdim gördüm, mütəxəssis özü oturub siqaret çəkir. O iki seansı mən sizə sağaldıram deyən adamlara inanmıyorum. Salam, mən Hüseyn Nağıyev təqdimatında üzləşməyə baxırsınız və bugünkü qonağım hipnoterapevt. Salam, xoş gəlmisiniz. Salam, xoş gördük sizi. Özünüzü qısaca təqdim edin. Dəvətiniz üçün təşəkkür edirəm. Mən Əhməd Əhmədov, Simurq Psixologiya və Spiritalizm Mərkəzinin rəhbəri, psixoloq, hipnoterapevt və spiritalistim. İlk öncə soruşmaq istəyirəm ki, hipnoterapevt kimdir və hipnoterapiya hansı sahənin bir qoludur? Hipnoterapiya psixologiya sahəsinin bir qoludur. Yəni psixoloji müalicə metodlarından biridir, terapiya metodlarından biridir. Və hipnoterapevt kimdir? Hipnozdan və dərin transdan insanın diqqətini fokuslanmağından istifadə edərək onun şuur və şüuraltısında olan problemləri həll edən bir mütəxəssisdir. Hipnoz psixoterapiyanın bir qoludur, yoxsa ayrıca bir müalicə üsuludur? Hipnoz əslində psixologiyanın bir qoludur, amma əfsuslar olsun ki, bugünkü cəmiyyətimizdə bu metodu fərdiləşdiriblər. Yəni ayırıblar. Sanki bir fərqli bir sahə kimi eləyiblər və demək olar ki, yerindən duran hər mütəxəssis bu sahəyə gəlirlər. 2 günlük kurs keçirlər, 1 günlük kurs keçirlər, 1 aylıq kurs keçirlər. Onlar internetdən baxıb qadınlar belə evdə mən bunu eləyə bilirəm deyir. Doğrudur. Yəni bu yaxınlarda belə bir situasiyaya rastlaşdım. Müsəlmanın bu yaxını təbii ki. Adam deyir ki, mən hipnoterapevtəm. Mən sevindim. Dedim, nə yaxşı, nə bacarırsınız falan. Deyir, bəs filan məsələn də bununla müalicə edirəm, qorxuları, fobiyaları, depressiyanı, panik atakı və s. və axır, nevrozları sayır. Psixiatri xəstəliklərin A kateqoriyasına aid olan xəstəliklərdən sayır. Mən də sevindim ki, nə gözəl insan, yəni işini bacarır. Sual verdim, bəs bunu hardan öyrənmisiniz? Deyir, elə də deyir, çətin deyildi, PDF-ni aldım, oxudum. Sadəcə olaraq o deyir, nitqim qurudu məsələsi. Sözün əsl mənasında nitqim qurudu ki, yəni belə pis çıxmasın, mən illərimi verdim, oxudum. Hələ də bəzən hipnoterapevtəm deyəndə tərəddüdlə yanaşıram, çünki o mənəmlik sayılmasın deyə. Bu adam bir dənə PDF oxuyub hipnoterapevt olubdu. Bir insanı hipnoz eləyərkən psixologiyanın qanunlarını, psixologiyanın nəzəriyyələrini mükəmməl bilmək lazımdır. Orada hətta gedən kliniki tərəfləri də bilmək lazımdır. Məsələn, bir insan hər hansısa bir hadisə, qorxusu var, tutalım. Niyə qorxub? Bu qorxunu tapdıq. Psixanaliz elədik, tapdıq. Bu qorxunu tapmağımız bunun sağaltmaq demək deyil. Bu bilirsiniz nəyə bənzəyə bilər? Mən qripəm. Qripi kimdən tutdum? Məsəl üçün, İraq olsun, Hüseyn bəydən tutdum. Yaxşı, mən sağalacağam, xeyr. Bunu terapiya eləmək lazımdır, dərman içmək lazımdır və s. axır. Adiyyatı üzrə həkimə müraciət eləmək lazımdır. İndi mən əgər qorxuramsa, mən orada dəqiq bilməliyəm ki, avtomatik olaraq psixoloq bilir bunu. Çünki bunu oxuyub və öyrənib. Onun böyrəküstü vəzlərində frazondan kortizol hormonu artıbdır. Avtomatik bağırsaqlarda serotonin azalıbdır. Beynin prefrontal korteksində və bazal qangliyasında ki, dopamin də aşağı düşübdür. Yəni bunu adi bir dənə kitabla oxuyan bilə bilməz. Çünki bunu bilmək üçün onlarla kitab oxumaq lazımdır və bunun təsirini almaq lazımdır ki, o nəzəriyyə istədiyi kimi onun beynində hopsun. Yəni bir günlük, 2 günlük kursdan bu mümkün deyil. Bugünkü gün mənim yanıma pasiyent müraciət eləyəndə, yaxud da ki, mən olmayım, digər real bir hipnoterapevtin yanına gedəndə
Pasiyent gözləyir ki, mən onun stolunu tərpətməməyi elətdirəcəm. Mənə deyir ki, sən məni hipnoz eləyə biləcəksən. Mən deyir tərpənməyəcəm. Bu bilirsiniz nəyə bənzəyir? Bir kino var idi, keçmişə səyahət, uçan maşın o vaxtı yadınıza Hə, gəlirsə, Delore. xatırlayırsınız. Bəli. Və orada bir səhnə var. Gəlir deyir ki, axı mən deyir gələcəyə getdim, o kağızı oxudum. Deyir gələcəkdə idi, sən artıq keçmişə qayıtmısan, kağızda heç nə yazılmayacaq da. Yəni bu insanlar düşünürlər ki, gəlib bir dənə təlimlə 2 saat, 3 saat, 4 saat, yaxud da sizin dediyiniz kimi YouTube-da Əhməd bəyin, Əli bəyin, nə bilim, digər hər hansı bir xanım da ola bilər, bir mütəxəssisin verdiyi induksiyaları yerinə yetirib bu təlqinləri denən o düzələcək. Ən pisi də bilirsiniz nədir? Yenə bizim dediyimizə biraz baxsa maariflənə bilər. ChatGPT-yə yazıb, nə Gemini-yə yazıb orada məsləhət alıb gedib hipnoz edən adamlar mən tanıyıram. Yaxşı, bunun fəsadları var. Yəni bilməyən adamların hipnoz eləməyinin hansı bir fəsadı, yəni o hipnoz vaxtı oradan çıx. Mən yenə də eşitdiklərimdən deyəcəm, bir hipnoterapevt deyiləm. Hipnozdan ayılmamağı və yaxud orada nə isə görüb də travmasının üstünə daha da çox travma adam gəlmişdi düzəlməyə, amma nəticədə daha pis oldu. Hətta psixi pozğunluğa gəlib çıxarda bilərmi insanı? Düzgün terapiya, düzgün hipnoz olmasa. Psixi pozuntuya gətirib çıxarmağı ola bilməz, amma düzgün terapiya olunmasa və yanlış bir mütəxəssisin əlində olarsa, artıq bu mütəxəssis sayılmır. Yanlış insan əlində yanlış bir silah olarsa, bu hipnoz silah kimi düşünək bunu. O təbii ki, qarşısındakı insanı zədələyəcək. Çünki nümunə çəkmək istəyirəm mən sizə. Bir real case danışmaq istəyirəm. Təqribən 3-4 ay bundan öncə bir oğlan müraciət elədi. Bir gənc oğlan idi. Məndən öncə başqa bir mərkəzdə bir hipnoterapevtin yanına gedibdi və hipnoterapevt buna seans eləyibdi. Seans müddətində bunun qorxuları üzə çıxıbdı və həmən hipnoterapevt məcbur edib ki, qorxu ilə üzləşsin. Axı onun özü beləsini öyrənibdi. Yəni əslində məruz buraxma texnikalarından birini işlədibdi. Ancaq bu həmin adam üçün yararlı olmayıbdı. Adam daha da pis bir şəkildə, qorxmuş bir şəkildə, düşünün artıq evdən çölə çıxa bilmirdi. Mənimlə telefonla danışa-danışa, yəni həyatımda deyim ki, sizə 2 dəfə belə bir situasiyaya rastlaşmışam bu praktika dönəmimdə. Mən pasiyentlə telefonla danışa-danışa ki, qorxmasın, mənim yanıma gələ bilsin. Yəni o dərəcəyə gətirib çatdırmışdı. Biz bəzən insanlar bunu daha rahat anlasın deyə, cəmiyyətə sözümüzü daha yaxşı çatdıra bilək deyə, biraz lori dildə deyəndə deyirəm ki, düşünün ki, hipnoterapiya bir bazukadır. Adi bir silah deyil. Bir avtomatdır. Yəni onun istifadə tərzi daha geniş miqyaslıdır, daha dərindən. Çünki biz adi seans aparanda, məsələn, bu CBT ola bilər, Gestalt ola bilər, EMDR ola bilər, IFT ola bilər, NLP ola bilər, fərq etməz hansı bir terapiya metodunu insan tam şuurlu şəkildə bizlə qarşı-qarşıya oturur. Amma hipnozda biz onu dərin trans halına salırıq. Burada şuur və şuuraltı bir növ üzbəüz durur. Şuuraltı zehnin 29 əsas xüsusiyyəti var. O xüsusiyyətlərdən biri də şuuraltı zehnimiz əxlaqlıdır. Biz onu nə qədər dərin trans halına salsaq da, istəmədiyimiz şeyi ona dedizdirə bilmərik. Birincisi, bu şuuraltının qoymayacağı bir şeydir. Yəni, insan özü imkan verməyəcək buna. İkincisi isə psixologiyanın və hipnozun etik kodeksinə uyğun deyil. Əfsuslar olsun ki, bu da yenə yanlış maarifləndirməklədir. Göstərir, məsəl üçün, gəlir şou hipnozu eləyir, mikrofonu göydə belə aparır, deyir, adam yoxdur, mikrofon göydə uçur. Bəziləri də düşünür ki, o adamı görmür. O adamı görür. Sadəcə olaraq beynin, belə deyək də, sinir sisteminə verdiyi təlqinlə elə təsir edib ki, beyinə, o onu görsə də görməməzlikdən gəlir. Çünki onun üçün maraqlı nə idi? Təlqində deyir, axı, sən hal-hazırda uçan bir mikrofon görəcəksən. Onun fokusu ancaq o Onun fokusu ancaq mikrofonadır. Yəni kameranın özündə də belə harasa fokuslayanda kənarlar blur görsənir, yaxud da ki, diqqətlə harasa baxanda kənar görür, amma bilmir oradakı nə ola bilər də. Bu da eynən. O fokusunu verir kameraya, yaxud da ki, mikrofona, indi nəsə əlindəki, nə bir butulka da ola bilər, bir telefon ola bilər və fikirləşir ki, bu uçur. Yəni
Dərin trans halındadır və fokus yalnız bir nöqtəyədir. Digər şeyləri görməməzlikdən gəlir. Və onlar da düşünürlər ki, və insanlar da fikirləşir ki, bu məni belə elədisə, bu mənə hipnoz keçəndə, terapiya aparanda mütəxəssis mənim istəmədiyim sözləri məndən alt edizdirəcək. Bəziləri də qorxur, deyir ki, mən qorxuram, birdən siz mənim elə bir şeyimi, sirrimi ortaya çıxardarsınız, sonra məni ifşa edərsiniz. Bəs hipnozdan sonra insan dediklərini, yəni deyilənləri xatırlayır, yoxsa hər şey silinir? Bu baxır hipnozun dərinliyinə. Bəzi hallarda bəzi şeyləri xatırlayır, bəzi hallarda bəzi şeyləri xatırlamır, bəzən hər şeyi xatırlayır, bəzən isə ümumiyyətlə xatırlamır. Bu nəyə görə belədir? Aparılan hipnozun dərinlik səviyyəsinə görə və hansı şəraitdə aparılır, o önəmlidir. Ətrafda nələr var, onlar önəmlidir. Bəzən deyirlər ki, hipnoz eləyən adamın səsi mükəmməl olmalıdır. Nə bilim, klassik hipnozda bu deyilir. Aynən göz rəngi belə olmalıdır. Bunlar artıq qaldı keçmişdə. Bizə nə önəmlidir burada? Pasiyentin özü o dərin qata enmək istəyirmi? Yəni, təsəvvür edin ki, mən indi burada belə bir şey eləmək istəyirəm sizin icazənizlə. Təsəvvür elə ki, yaşıl çəmənlikdəsən. Okay. Ətrafın güllərlə, çiçəklərlə doludur. Mənim burada danışıq tərzim, əgər bu cümləni eşitməmişdən qabaq hər hansı bir insan gözünü yumarsa, yaxud da kənara qoyub telefona sadəcə olaraq dinləyərsə, mən burada hipnotik trans vəziyyəti ilə danışsam, yəni səs tembrimi ona uyğunlaşdırsam, o adam zaten istəsə də istəməsə də transa keçəcək. Keçəcək. İstəsə də istəməsə də. Okay. Çünki mən qısa bilirsiniz necə izah eləmək istəyirəm hipnozu, yəni ki, insanlar üçün anlayışlı olsun. Əslində hamımız hər gün hipnoz olunuruq. Amma Mən necə? sizə onu deyəcəkdim ki, mən ümumiyyətlə 24 saat hipnozdayam da ya. Ola bilər. Mən öz yaratdığım illüziyadayam, özümün hipnozundayam. Bu necə olur? Məsələn, sizə bir nümunə çəkim. Təsəvvür edin ki, maşınla gedirik, yol gedirik, bir tuneldən keçdik, yaxud da ki, bir yerdən keçdik. Həmin an bir yerə fokusumuz gedir və digər hadisələri artıq unuduruq. Fokuslandığımız şeyə diqqətimizi artırırıq və ətrafdakı digər hər şey gedir və sonra baxıq deyir, mən nətər oradan ora gəldim, məsəl üçün. O həmin o pромежуток, yəni o şey vaxtı Bəli, itir. bəli. Həmən o fasilə olur deyə orada. Belə deyək də, beyin şok effekti yaşayır ki, necə oldu? Mən bu nöqtədən bu nöqtəyə nə qədər belə gələ bildim? Necə gələ bildim? Amma əslində gedə bilir. Əslində baxır, əslində görür, gedir. Sadəcə olaraq diqqət hardaydı? Məsəl üçün diqqət yalnız buradaydı. Ona görə də fikirləşir ki, mən necə buradan bura gələ bildim? Belə bir sual verim. Hipnoterapiya hansı problemlərin həllində daha uğurludur? Yəni var bir kateqoriyalaşdırılmış bir problemlər ki, məsələn, uşaqlıq travması, bu hansında daha uğurludur? Bir statistika var. Əslində konkret olaraq bununla bağlı hər hansı bir statistika yoxdur, amma hipnoterapiya, bayaq dediyim kimi güclü bir silah olduğuna görə psixiatrik xəstəliklərin demək olar hamısında uğurludur. Mən sizə bir nümunə çəkəcəm. Mən və mənim komandamın yanına paranoid şizofreniyadan əziyyət çəkən pasiyentlər müraciət edibdi. Onların ailələri gətirib ki, mənim övladımda belə bir situasiya var. Hansı ki, o adam ağır psixotrop dərmanlar içir və s. və ilaxır, çünki bunu içməlidir müalicə olunması üçün. Biz onlara həmən şəxsən mənim özüm hipnoz eləmişəm və mənim komandam ayrı-ayrılıqda da indi kimin hansımıza müraciət edibsiz. Hipnoz eləmişik və hipnozda çox mükəmməl nəticə almışıq. Dünənə qədər pasiyent deyirdi ki, məsəl üçün real bir case danışıram sizə. Pasiyent deyir ki, mənə tilsim olunubdu və o tilsimə görə mənim qulağımın içində adam var. Sağ qulağımda bir qadındır, sol qulağımda bir kişidir. Onlar fərqli-fərqli vaxtlarda ya birlikdə ya da ayrı-ayrı vaxtlarda ayrı-ayrılıqda məndən danışırlar. Məsələn, mən belə gedirəm bu dükandan bunu götürməyə, deyir onu götürmə. Yaxud ofisini götürmə və s. və ilaxır. Eşitmə halüsinasiyaları var insanın. Və o artıq paranoid şizofreniya vəziyyətindədir qadın. Mən terapiya apardıq. Katatonik, belə deyək, terapiya metodu var. Bu nədir? Katatoniya donma halıdır. Və həmin xanıma biz seans eləyəndə ona levitasiya elədik. Yəni levitasiya deyəcək, bu göydə uçdu. Yox, təbii ki, bu texnikadır. Qollar qalxır, yaxud ayaq qalxır, bədən hər hansı bir üzvü ola bilər. Qaldırırıq və katatoniya eləyirik, dondururuq. Qalır əlində. Bu formada məsəl üçün qalır. Bunun məqsədi, məsələn, bunu şou hipnozunda göstərirlər ki, mən bunu dondurdum. Bəs terapiyada necə istifadə edirik? Bu donma vəziyyətini biz kompensasiya edirik qulaqdakı səsin donmağı ilə. Bugünkü gün həmin şəxs deyir ki,
Çox nadir hallarda səs gəlir və mən artıq o səs gələndə deyirəm ki, əslən öz danışığında ol, mən işimi görürəm. Bu müvəqqəti bir belə deyək də remissiyadır. Zaten şizofreniyanın və hələ paranoid şizofreniyadır. Biz bundan bunu əldə eləmişiksə çox mükəmməl bir nəticədir. Və əlavə olaraq, məsəl üçün uşaqlıq qorxuları, fobiyalar, depressiyada mükəmməl təsir edir hipnoz. Ondan sonra obsessiv-kompulsiv pozuntuda hipnoz çox mükəmməl təsir edir. Bir dənə real case danışmaq istəyirəm. Bir neçə il bundan öncə bir xanım müraciət eləmişdi. Adam şəkər tozundan bildiyiniz qıcıq olurdu. Hı. Yəni düşünürdü ki, stolun üzərində qənd varsa, bu dəqiqə havada onun zərrəcikləri uçuşur. Və bir koftaya yapışdı, yaxud da geyiminə yapışdı, əlinə yapışdı. Gedir əlini yuyur, paltarını dəyişir. Biz ona hipnoterapiya elədik. Biz yəni söhbət özümdən gedir. Mən ona hipnoz elədim və hipnoz zamanı onu dərin trans halına saldıqdan sonra bayaq dediyim o məruz qalma texnikası var idi. Orada biraz məruz qalma texnikasından istifadə elədim. Xanımın gözünü açdırdım hipnozda, əlini açdırdım bu formada. Əlinə duz tökürdüm. Ancaq o duzu pesok kimi görürdü, yəni şəkər tozu kimi görürdü. Fərqli var. Şəkər tozu bir qədər parlaq olur, biraz dənələri iri olur, amma duz xırda olur. O duza baxdı və özü qayıtdı ki, Hipnozda baxa bilir. təbii ki, görə bilir. Bu hipnoz olmaq mən dünyadan ayrılıram demək deyil. Bu da bir mifdir, şəhər əfsanəsidir. Mən də məsəl üçün bilmirdim. Hə, yox, hipnozda gözü bağlı hər nəsə bir şey canlandırır. eləyə. Hipnoz olmaq təkcə mənim gözüm bağlıdır, mən hipnoza gedəcəm deyə bir şey yoxdur. Göz açıqdır, hipnoz oluna bilər. Ha, okey. Onda duzla şəkər fərqlidir. Hı, görə Və bilir. gördü ki, ancaq bir məsələ var. Orada duzun şəkər tozu olduğunu zənn eləyirdi o. Ha, okey. Çünki təlqin belə verilmişdi ona. Və mən onun əlinə qabdan o duzu tökdüyüm zaman o şəkər tozu kimi bunu bilirdi. Və yavaş-yavaş əli ilə tutdu. Dedi, axı bu dağılır, axı bu dağılır. Və saxladı əlində. Bizim indi bax, o şəkər tozundan qorxursan? Deyir, yox. Sən narahat eləyirmi? Xeyr. Və o seansdan sonra o xanım tamamilə düzəldi. Bir 70-80% irəliləyiş əldə elədi. Ondan sonra psixoterapiya seanslarıyla tamamilə düzəldi. Bu sizin de dediyiniz, sadaladığınız siyahıda, indiyə qədər dediyiniz, məsələn, şizofreniya və s. Yəni bunlar ağır və fərqli problemlərdir də insanda və psixiatriyanın neçə illərdə əlləşdiyi bir məsələlərdir. Yəni hipnoterapiyanın bu qədər geniş spektra əhatə etməsi realdır da, onda belə çıxır. Təbii. Baxın, ümumiyyətlə psixiatri xəstəliklər 3 kateqoriyaya bölünür. A, B, C kateqoriyası. A kateqoriyasına nevrozlar daxildir. Təşviş həyəcan pozuntuları daxildir. Generalizə olmuş təşviş həyəcan pozuntusu, obsessiv-kompulsiv pozuntu, posttravmatik stres pozuntusu, panik atak, fobiya, qorxular və s. və ilaxır. Bu xəstəliklər, sadaladığım bu A kateqoriyanın xəstəlikləri 80% psixoterapiya, 20% hallarda dərman preparatları ilə müalicə olunur. O 20% hansıdır? Xəstəlik təbii ki, orta ağır, ağır və kəskin ağır dərəcəsindədirsə. B kateqoriya şəxsiyyət pozuntularıdır. Paranoid şəxsiyyət pozuntusu ola bilər, epileptoid şəxsiyyət pozuntusu, isteroid şəxsiyyət pozuntusu, şizotipal və s. və ilaxır şəxsiyyət pozuntuları olur və o pozuntularla da işləyə bilir hipnoz. Çünki nəyə görə? Mən sizə kiçik bir sirr açmaq istəyirəm. Şizofreniyanın da özü, C kateqoriyası da şizofreniya və psixoz hallarıdır. Əslində istənilən psixi xəstəliklərin hamısı neqativ trans halıdır. Negativ trans. Bəli, neqativ trans halıdır. Biz hipnozdan pozitiv şəkildə istifadə edirik. Və pozitiv şəkildə istifadə etdiyimizə görə onu neqativ trans halından çıxarmaq kimi, belə deyək, iqtidara sahibik. Təbii ki, bu hər zaman olmaya bilər. Çünki burada xəstəliyin müddəti var, problemin dərinliyi var, nə dərəcədə genişlənib və şaxələnib o var. Hipnoz zamanı insanı istəmədiyi bir şey etməyə məcbur etmək olur. Niyə görə bu sualı verirəm əslində? Cəmiyyətdə belə bir hipnoza aid bir fikirlər var ki, hipnozu cadu, əməl, qara qüvvə ilə bağlayan çox insanlar vardı, yəni bizim cəmiyyət olaraq. Bəs bunu bir cadu aləti kimi istifadə etməyə çalışan müştəriniz olub? Cadu aləti kimi istifadə etməyə çalışan müştərim olmayıb, amma mənim yanıma o niyyətlə gələn müştəri var idi, biraz bənzəri situasiya olubdu. Adam öz xanımını yanıma gətirib və deyib ki, elə məndən çox yaxınlıq eləməsin, mən öz sevgilimlə istədiyim hər bir şey eləyim. Mən buna belə baxdım, dedim, mən bunu hipnoz eləyim də, dedim, sən bunu yanlış düşüncədəsən, bu belə bir şey mümkün deyil.
Amma əslində biz reallığa getmək istəsək, bir şey deyəcəm, qaraçı hipnoz deyə bir şey eşitmisiniz də yəqin ki. Qaraçılar yeri gələndə hipnozdan istifadə Hipnozdan eləyirlər. istifadə edir bəli. Yəni hipnozun etik kodeksi bayaqları mən diləndirdim. Psixologiyanın və hipnozun etik kodeksi. Real mütəxəssis və real insani keyfiyyətlərə sahib olan mütəxəssis bunu eləməyəcək. Hipnozla birinə o halda istəmədiyi bir şey elətdirə bilərik ki, onu nəyləsə assosiasiya eləyərik. Yəni ki, bu sənin sağlamlığına xeyirdir, manipulyasiya eləyərik. Amma bunun hansı bir cadu ilə, tilsimlə bağlılığı mümkün deyil. Ümumiyyətlə bu cadu, tilsim, magiyanın qanunu var. Bu neqativ energetik trans halıdır. Amma burada biz energetika ilə işləmirik ki, hər hansı bir trans halına salaq. Hipnozun özü iki yerə bölünür. Verbal və qeyri-verbal hipnoz. Verbal, yəni sözlü və sözsüz hipnoz. Qeyri-verbal hipnoz mesmerizm adlanır. Bugünkü gün sosial şəbəkələrdə, Instagram, TikTok fərq etməz də platformalarda, bu sosial platformalarda görürsüz, biyoenerji ilə insanlara seans edər. Bu insan oynayır, əsir, bədən rəqs eləyir və s. və ilə axır. Bu mesmerizmdir. Qeyri-verbal yolla hipnoz növüdür, trans halıdır. Bir də var ki, biz sözlə eləyirik. Bunu hərəkətlərlə, müəyyən induksiyalarla, yəni insanın özünün birbaşa iştirakı olur. Orada müəyyən sözlərdən, o belə deyək də, açar sözlərdən istifadə edirik. Ancaq cadu və tilsim silahı kimi istifadə edilə bilməz hipnoz. Amma istifadə edən varmı? Dırnaqarası mütəxəssislər, yəqin ki, o belə vicdanını pula satmış mütəxəssislər, yəni mütəxəssis deməyək, insanlar eləyə bilər. Onda belə O çıxır da dediyim kimi assosiasiya eləyə bilər, manipulyasiya, neqativ manipulyasiya eləyə bilər insanı. Onda hipnoz insanı qara qüvvələrdən təmizləyir, yoxsa sadəcə beynin qorxu və stres, yəni təşvişinin mexanizmlərini sakitləşdirir? Hipnoz insanın düşüncəsində olan düşüncə parazitlərindən təmizləyə bilir. Bu düşüncə paraziti nədir? Mən bunu belə... Mənfi enerjini özünə çəkən parazitlərdən. Bu da ola bilər. Əlavə olaraq insanın düşüncəsində formalaşan qorxudan, stressdən, həyəcandan yaranmış o hallyusinasiyalar olur da, illüziyalar olur. Onlardan təmizləyə bilər. O emosiyalardan, onun gətirdiyi neqativlərdən təbii ki, təmizləyir. Doğrudur. Çünki istəsək də, istəməsək də hipnoz bir trans halıdır. Məşhur psixoterapevt və hipnoterapevt Milton Erickson bir sözü vardır. Bunu təkcə o deməyib. Adler də deyib, Carl Gustav Jung da deyib, Sigmund Freud da deyibdir ki, istənilən psixoloji, psixoterapevtik texnikalarda zərrə qədər də olsa mistika olmalıdır. Mistika varsa mükəmməl nəticə alırıq. Adi biz bir insana hər hansı bir şey vizualizasiya elətdirəndə biz nə deyirik? İndi onu öz istədiyin kimi dəyiş və s. və axır. O adam deyir mən göydə uçuram, ay nə bilim bir pəri qanadım oldu, nə bilim istədiyin elədi. Yenə də orada bir ezoterikanı, mistikanı qatır və o inanc sistemində pozitiv şəkildə kök salır. Hər kəsi hipnoz etmək mümkündürmü? Və elədirsə, bu onların zəifliyi yoxsa əksinə güclü olması deməkdir və hipnozun mümkün olmayan pasientlərinizə bunu necə açıqlayırsınız? Çox gözəl. Hər kəsə hipnoz etmək deməyək də bir 90% insanları hipnoz etmək mümkündür. 10% kimlərdir? Məsəl üçün, hər hansısa bir maddənin yaxud da ki, nəsə təsir altında olan bir insan ola bilər. Ağır dərəcəli şizofreniya ola bilər. Şizofreniyanın özü 4 yerə bölünür. Daha doğrusu 5 yerə. Sadə şizofreniya, apatik abulik şizofreniya, gebefrenik şizofreniya, paranoid şizofreniya və katatonik şizofreniya. Şizofreniyalar içərisində yalnız paranoid şizofreniya, o da yüngül, orta yüngül, daha doğrusu yüngül orta və orta dərəcələrinə qədər hipnoza yararlıdır. Ondan ağırların heç birini istəyirsiniz hərə qədər hipnoz eləyə təsir eləməyəcək. Bu insanlar olmaz. Epilepsiya xəstəliyi olan insanlara hipnoz eləmək biraz qorxuludur. Təhlükəlidir. Müəyyən belə deyək də koqnitiv bacarıqlarını itirmiş insanlarla, yəni əqli geriliyi olan insanlarla hipnoz eləmək çətindir. Hipnoz, bayaq dedim, hipnoz olunmayan insan yoxdur. Hər kəs hipnoz oluna bilər. Baxır hansı şərtlər altında və nə tərzdə, nə üçün istifadə olunur. Ən ağır psixozun özü də belə, bayaq dediyim kimi, hipnozun neqativ vəziyyətindədir. Onu mən təkrar özünə qaytarmaq üçün o pozitiv yolla istifadə edəndə o elə bilir ki, əks reaksiya verir. Şuuraltı buna icazə vermir. Deyir, yox, ikincili qazanc yaranırdı orada. Bunu izah edeyim. Bir gün bir
xanım gəldi yanıma. Xanımın baş ağrıları olur. Kəskin, şiddətli baş ağrıları və bu MRT çəkilib, KT çəkilib, EEG olunub, nevroloqa gedib, psixiatra gedib və psixoloqlara da müraciət eləyib. Miqren falan heç nə yox. Heç bir şey yoxdur. Bütün tibbi göstəriciləri mükəmməl dərəcədədir. Hı. Tam sapasağlamdır, amma şiddətli baş ağrıları var. Xanımla bir qədər söhbət apardıqdan sonra gördüm bu xanımda ikinci il qazanc var. Demək, xanımın ailəlidir, həyat yoldaşı və 2 oğlu var. Demək, xanım özü də işləyir, evdəki digər 3 kişi də işləyir. Hı. Hər gün tezdən dururlar, hamını yedizdirir, içizdirir, yola salır və hamıdan sonra çıxır. Hamıdan tez evə gəlib çatmaq məcburiyyətindədir ki, oğlanları və yoldaşı evə gələndə süfrə hazır olsun. Və ya xanım deyir ki, iş paltarımla az qala yatmağa gedirəm ki, durub hər şeyi tez həll edə bilim. Və bir gün bu illərlə davam eləyir axı. Bir gün xanım xəstələnir. Sadəcə olaraq belə deyək, bir qrip tutur belə deyək və müəyyən müddət yataqda yatmaq məcburiyyətində olur və artıq xanım görür ki, oğlun biri qab yuyur, biri yerləri silir, həyat yoldaşı orada oturma, burada otur. Və bundan diqqət göstərir və qayğı verirlər. Və xanım deyir ki, xəstə olmaq nə gözəl bir şeydir. Kaş elə həmişə xəstə olaydım. Və həmin bu xanım xəstəliyini 2-ci il qazanca çeviribdir. Yəni ki, adam deyir ki, mənim xəstəliyim mənim qazancımdır. Mən xəstə olacağam, mənə baxacaqlar. Evdə yük mənim üzərimə düşməyəcək. Və xanımla terapiya apardıq. O 2-ci il qazancını ortadan götürdü, düzgün terapiyaya getdi. Xanım sağaldı. Üstündən müəyyən müddət keçəndən sonra xanım gəldi ki, yox alınmır. Bəlkə o xəstəlik təkrar mənə geri verəs. Artıq oğlanlarım da, yoldaşım da mənə kömək eləmir deyə. Artıq bu gec idi və doğru yanaşma deyildi. Biz kiməsə xəstəlik verə bilməzdik. Heç olub ki, məsəl üçün yanınıza sadəcə psixoloq kimi, yəqin ki, xidmət göstərirsiniz də psixoloq kimi. Gəlib yanınıza bir pasiyent, amma siz ona baxırsınız ki, bir neçə seansdan sonra bu hipnoz olunmalıdır və ona bunu bildirəndə o hipnozdan olmaq istəmir, qaçır və bu prosesi istəmir. Mənim özümün həmən günü bu belə şok yaşadığım bir situasiya idi. Həqiqətən bu, yəni təxminən bir il yarım öncə, bundan öncə baş veribdi. Yaşlı bir xanım idi. 62-63 yaşları olardı. Xanımı öz oğlu gətirmişdi yanıma ki, bəs anamda beyində atrofiya gedir, bəzi şeyləri unudur. Biz buna kömək eləyək. Baxdım, mən dedim ki, burada mən eləyə biləcəyim hər hansı bir şey yoxdur. Oğlu qayıtdı ki, bir hipnoz eləyin. Bildiyiniz qadın ayağa durdu, yaylığını çıxartdı, kəlağaya yatırdı. Qoydu stolun üstündə, dedi ki, sən mənə hipnoz eləmək üçün bunun üstündən keçməzsən. Yəni qorxdu. Dedim, niyə? Dedi, sən mənə hipnoz eləyib, mən demək istəmədiyim şeyləri mənə dedizdirəcəksən. Bunların hamısı İnsanlar da zaten onu fikirləşir də. şəhər əfsanəsidir. Yenə deyirəm. Burada səbəb nədir? Yenə də o qaraçıların hipnoz edib pullarını almaqdandır. Sosial şəbəkələrdə görür ki, birini hipnoz elədi, o tərpənmədi. O şou hipnozları görürlər. Elə bilər ki, terapiya da deyil olacaq. Yanlış yanaşmadır. Yanlış maarifləndirmə. Əfsuslar olsun. Mən bir dəfə cibimdə tələbə vaxtı 104 manat pulum var idi, qaraçı 100 manatımı almışdı. Bir dənə qızı gəldi, avtobusun arxasından belə keçirəm ki, burada yeyim yoxsa qabaqda yeyim, 104 manat da pulum var. Nəsə danışdım 2010 falan belə. Gəldi ki, bəs şeydir, salam necəsən, yolda məni tutdu ki, mən sənə nəsə, başladı mənim haqqımda nəsə danışmağa. Amma mənə hipnoz eləyir. Doğrudan gedirəm. Mənim vergim var. Mənə Allah Taala'dan vergiliyəm. Mən quyruğum belə var. İstəyirsən səni göstərim. Orta yaşlı 30 yaş falan bir qadındır. Dedim ki, yox, nə danışırsan məsələn, sən açıb burada mənə quyruğunu necə göstərəsən də, yəni belə ki, mənə inandırır. Yəni həm məzələnir, həm də inandırır. Mən də özümdəyəm kimi belə bir şey. Sən pul gözləyirsən hardansa, mən bilirəm. Deyirəm ki, gözləyirəm, mən də iş görürəm paraleldə, tələbəçilik vaxtı. Bəs sən işi görmüsən, qurtarmısan, məndən sözləri alır, amma məndən alır o sözləri. İş görmüsən, qurtarmısan, o pulu alır. Mən elə eləyəcəm ki, amma şübhələnirsən ki, verməyə bilər. Deyirəm ki, danışıram, məndən tutur söhbət. Gəl belə eləyək də, mən elə eləyəcəm ki, o pulu sənə verəcəklər. Deyirəm, niyə, necə? Deyir ki, cibində 100 manatım var, ver mənə. Nə vaxt buna 100 manatım olduğunu demişəm, bilmirəm. O period yadımda deyil. Bu bayaqki diqqət fokus məsələsidir də, getdi yolun unudur.
Ver mənə və 3 saatdan sonra sənə həmin adam zəng vuracaq, bəs bütün pulu alasan. Ondan da 1000 manata yaxın bir pul gözləyirdim. Çıxartdım 100 manatı verdim. Yolda deyirəm ki, mən loxladılar. Gedirəm görəm həmin o qadın yoxdur. 3 saat keçindən zəng yoxdur və o pulu heç vaxt almadım o pulu. Tamam, icazə versəniz bunu şərh edərdik. Da. Baxın, elə xanım qaraçı hipnozundan istifadə eləyibdi və Qaraçı. burada banal ifadələr var. Koqnitiv təhlillər var psixoterapiyada. Koqnitiv təhlillərdən biri də şablon banal ifadələrdir. Forer effekti deyirik biz buna. Üzr istəyirəm, Forer effekti. Barnum effekti deyirik. İstəsəniz bunu sosial şəbəkədə özünüz yazıb baxa bilərsiniz. Bu haqda araşdırma apara bilərsiniz. Nədir? İndi sizə bir şey deyəcəm. Banal ifadədir, yəni şablon ifadələrdir. Hüseyn bəy, baxın bu hadisənin sizin başınıza gəlməyinin səbəbi sizin ürəyinizin açıqlığından idi. Ürəyi təmizliyinizdən idi. Ona inandınız, axı siz paksınız, pak olduğunuza görə ona inandınız. O da sizə qarşı beləsinə bir vicdansızlıq elədi. Yanlış bir şey söylədim? Yox. Kim özünün pis olduğunu qəbul edir? Heç kim. Sırası qarpızlar gedir. Bəli. Və bu da bu tərz banal ifadələrdir. Və yaxud da ki, bugünkü gün o dırnaqarası o baxıcıların fasilən işlətdiyi bir cümlə var. Öz yaxınını eləyibdi məsəl üçün. İndi o da 100% bənzər cümlələr işlədir. Ağacı qurd içindən yer, bunu sənə öz yaxını eləyib, başqası eləməyibdi. Təbii ki, bunu mənə öz yaxınım eləyəcək. Hər nəsə eləyirsə, mənə pisliyi də öz yaxınım eləyəcək. Başqası elə tanımadığım adam mənə necə mənə pislik eləyə bilər? Fərqi yoxdur. Bura yəni bu söhbət cadu tilsimdən getmir ha. Söhbət mənə elə pul atmaqdan da gedə bilər. Mənə hər hansı bir işlə tanıyıram da. Mən artıq tanıyıram ki, bu adam. Yəni bunların hamısı banal ifadələrdən istifadə eləyərək və sizi manipulyasiya edib söz aldı. Sonra da onu hipnotik təlqinlə sizə geriyə verdi. Şok hipnoz dediyimiz şey edib sizə. Anında hipnoz eləyibdi. Düşünək ki, 2 nəfər adam var. İkisində də eyni problem yaşayır və ikisi də gəlib sizə yanınıza. Eyni hipnoz vasitəsilə biri sağalır, yəni o problem aradan qalxır. Digər pasiyentdə isə ümumiyyətlə işləmir. Heç bir şey sağala bilmədi. Bunun problemi nədədir, kimdədir? Pasiyentdə, yoxsa terapevtdə, yoxsa metodda? Psixoloji alyans deyə bir şey var. Yəni o üçbucağı qurmaq lazımdır ilk öncə. Psixoloq, yəni bir tərəfdə terapevt olur, digər tərəfdə pasiyent olur, digər tərəfdə terapiya metodu olur. Ola bilər ki, pasiyent və terapiya metodu mükəmməldir, psixoloq, yəni terapevt mükəmməl deyil. Ola bilər terapevt və terapiya metodu mükəmməldir, pasiyent mükəmməl deyil. Ola bilər pasiyentlə terapevt mükəmməldir, terapiyanın metodu mükəmməl deyil. İndi bu sualınıza cavab olaraq belə şey izah edeyim. Və bu real olan bir hadisədir. Yəni pasiyentlərim arasında bir gənc qazimiz var idi, qazi dostumuz. Psixosomatik mədə ağrıları olurdu. Mədə ağrıları olurdu. Bir balaca əsəbləşən, aqressiyalaşanda, yaxud da ki, nəsə yaşayanda mədə ağrıları olurdu və 47-48 dəqiqəlik hipnoz seansı ilə biz həmin dostumuzu sağaltdıq. O psixosomatikanı götürdük aradan. Və onun öz yaxın qohumu yenə mədə ağrıları olurdu və o 1-ci Qarabağ müharibəsinin iştirakçısı idi. Bir qədər yaş olan, yaşlı bir kişi idi. Gəldi, inandırıram sizi ki, mən ondan seans eləyə bilmədim. Hansı baxımdan seans eləyə bilmədim? Çünki onun inanc sisteminə görə o heç vaxt sağalmamalı idi. O onun cəzası idi, günahı idi. Günahlarının qarşılığında aldığı bir cəza idi. Fikrimi çatdıra bildim. Və bu eyni texnikanı istifadə edirəm. Bu adamın inancına görə o sağalmırdı. Bayaq dediyim kimi nəticə və prosesə yönəlmək var da. Məsələn, gənc dostumuz prosesə fokuslandı deyə nəticəni əldə elədi. Bu nəticəyə fokuslanıb. Hələ prosesə baxmır, indidən deyir ki, mən o vaxtı belə günahlar elədim. Bunun cəzası olaraq bu mədəmin ağrısından heç vaxt sağalmayacaq. Və artıq terapiyaya özünü çıxartmaq istəmir orada. Çıxmaq istəmir. Terapiyaya da yatqın deyil. Bəs dediyiniz kimi bax gəldi bir hipnoza sağaldı və bu prosesi, bu mədə problemini bunda adamda həll elədi. Ümumiyyətlə bir proses, bir hipnoz kifayətlidirmi, yoxsa 2 seansa həyatını dəyişərəm deyənlərin sizə münasibətiniz necədir? Eynən sizin kimi görürəm o 2 seans həyatını dəyişənlər, amma Çünki sosial şəbəkələrdə bunu çox var. görürük. Bilirsiniz, çox nadir hallarda baş verə bilər ki, bir seansa belə problemi həll eləyə bilərik. Birincisi burada yenə nə önəmlidir? Pasiyentin inamından, güvənindən, özünün istəməyindən və o bayaq sadaladığım pasiyent tiplərinin 3-cü tip olmalıdır. Özü istəməlidir bunu. Özü istəməsə biz ona heç bir şey eləyə bilməyəcəyik. Ha hipnoz eləyək, yəni də şuuraltı əxlaqlı da itələyəcək biz oradan ki, yox, qoy elə bu xəstə qalsın, qoy belə xəstə qalsın. Və o 2
seansa mən səni sağaldıram. Hətta bəziləri sizin sözünüzə qüvvət deyir, 4 seansa səni siqaretə tərk edəcəyəm. Və belə bir situasiya rastlaşdım. Pasiyentimin özü dili ilə deyir ki, getdim ki, siqaret çəkdim, getdim gördüm mütəxəssis özü oturub siqaret çəkir. Təbii biraz gülünc səslənir, amma yəni peşəkar yanaşmada bu gülməli deyil. Çünki o siqaretin çəkmək istəyir, bu siqaretin atmaq istəyir. Yəni o hər birinin özünün istəyidir. Amma etikada etik kodeksdə o biraz doğru səslənmir də. Diyetoloqun, kök Bəli, kök diyetoloqun diyetoloqun gəl mən səni arıqladım söhbətinə dönür. Yəni burada da eynən bu nəticəyə gəlir ki, pasiyent ki, mən hipnoza gedəcəm siqareti tərk etmək üçün. Bu adamın özü siqaret çəksə, özü-özünə kömək eləyə bilməyən bir adam mənə necə kömək eləyəcək? O 2 seansa mən sizə sağaldıram deyən adamlara inanmayın. Mümkün deyil, bacara bilməz. Onların böyük əksəriyyəti elə 2 günlük təlim keçmiş adamlardır. Çünki biz bilmirik ki, birinci seansdan sonra pasiyentin hansı nöqtəsinə gedib toxunacaq ki, o şüur altında, travmada, o bəlkə 15-20 seansa qalxacaq. Elə söz açılmışkən belə bir sual vermək istəyirəm ki, hipnoterapiyada üz tutan şəxslərin bəziləri də belə bir şey deyir ki, alkoqol, siqaret, telefon, şokolad və bunun kimi asılılıqlar hipnoz iradəni gücləndirir, yoxsa asılılığın kök səbəbini dəyişir? Necə kömək olur və ümumiyyətlə kömək olurmu? Bəli, kömək olur. Siqaretdən də, alkoqoldan da, hətta narkotikdən də, şokoladın özündən də, telefon qəzet asılılığından da terapiya apardığımız və mükəmməl nəticə əldə elədiyim pasiyentlərim var. Burada hər iki situasiyanın ikisi də baş verir. 1. Problemi ortadan götürürük, onu yaradan səbəbi. 2. İradəni gücləndiririk. Yəni hipnoz bunların hər ikisini də reallaşdırır. Çünki düşünün, birinə seans edirəm və onu trans halına salırıq. Yəni hipnotik bir vəziyyətə aparırıq, hipnotik trans halına. Mən onu yaradan səbəbi oradan silmə texnikası var. Məsəl üçün nümunə çəkirəm. Yavaş-yavaş təlqin verir ki, şüuraltın təyin etdiyi qolunu yavaş-yavaş qaldıracaq və beynində həmən o düşüncə aparacaq və əl belə deyildi, yavaş-yavaş qalxır. İndi mən biraz sürətli eləyirəm və toxunur, bax burdadır. Deyirəm, ordadırmı o düşüncə? Deyir, bəli. Bu artıq kinestetiklikdir. Yəni insan hadisələri 3 halda beynində yaradır, daha doğrusu 5 halda. Vizual, audial, kinestetik, olfaktor və qustator. Vizual görmədir, yəni modallıqdır bunlar. Audial eşitmədir. Kinestetika, emosiya, lamisə, hiss həyəcandır. Olfaktor qoxudur, qustator daddır. Biz bəzən hər hansısa bir xatirəmizi onun qoxusu ilə xatırlayırıq. Məsələn, kimisə ətinə, filan vaxt filan yerdə filan hadisə baş vermiş, qoxudan, nəsə dadından deyir, bu anamın bişirdiyi yeməyin dadıdır və s. və ilə axır. İndi baxırıq nəyə? Hadisə buradaydı. Kinestetikdir, hiss, bədəndə duyğunun yeri. Və onu deyir ki, sil, əlini sağa sola apardıqca siləcəksən və o silindikcə sanki bir yazılı, xaotik şəkildə yazılmış bir lövhəni təmizləyirsən və öz istədiyin arzunu, pozitiv arzunu nə edirsən? Yavaş-yavaş ora yazırsan sildikcə və onu sildiririk. Artıq bu orada nə baş verir? İnsan öz negativliyini dərk eləyir, prosesin negativ olduğunu və yavaş-yavaş onu sildikcə ora biz pozitiv təlqinlər veririk. Məsələn, deyirik ki, deyə bilərsənmi, sən mükəmməlsənmi? Sual vasitəsilə. Kim deyər ki, mən mükəmməl deyiləm? Öz mükəmməlliyini təsdiqləmək üçün o lövhəyə bir dənə yazır, mən mükəmmələm. Mən möhtəşəməm, mən əvəz olunmazım. Özgüvəni qaldırdıq. Və o özgüvəni, yəni iradəni gücləndirdikcə də kök səbəb nə idi? Onu yavaş-yavaş oradan dəf eləyirik. İki proses eyni zamanda kollaps şəkildə proses baş verir deyə mükəmməl nəticə əldə edirik. Məsələn, bir nümunə istəyirəm sizə deyim. Telefon asılılığı. Nəyə görə əsasən telefon asılılığı bugünkü gənclərdə baş verir? Bir neçə səbəb deyərdim. Birincisi, asudə vaxtın düzgün təşkil edilməməsidir. O deyir, bekarçılıqdan bir eləsin, telefonla oynayır. İkincisi, əfsuslar olsun ki, hər şey artıq texnologiya o qədər inkişaf edib ki, hər şey elektronlaşıbdır. Hər şey telefondan həll eləmək olur. Hər bir şeyi rahatlıqla sosial şəbəkələrdən əldə eləmək və s. və axır. Üçüncüsü bəli, sosial şəbəkə və onların dırnaqarası fenomenləri. Baxır, deyir ki, mən də onun kimi olacağam və nümunə olaraq onlar da əldə tuturlar. Ona görə bugünkü qəzet asılığı, oyun asılıqları, telefon oyunları və iqramaniya dediyimiz hamısının yaranma səbəbi deyərdim ki, sizə mənəm
baxış prizmamdan, mənim yanaşmamdan asudə vaxtın düzgün təşkil edilməməsidir. Ağır travma sonrası hipnoz xatirəni sildirir, yoxsa ona münasibət dəyişdirir? Hər ikisi də. Məsələn, təcavüz travması kimi ağır mövzularda hipnoz təhlükəli ola bilərmi? Normalda mən 18 yaş və üzəri pasientlərlə işləyirəm, insanlarla işləyirəm. Uşaq və yeniyetmələrlə çalışmıram. Bir yaxın bir dostumuzun təkidi ilə 13 yaşlı bir qız uşağına hipnoz seansına, yəni gətirdilər. Psixoterapiya belə deyək, gətirdilər ümumilikdə. Qız uşağı anası ilə bərabər gəlmişdi və anasından xahiş elədim ki, çöldə gözləsin. Uşaq kiçik yaşlarında rəhmətə gedibdi. Atasız böyümüş bir qız uşağıdır. Həmin o qız uşağı bir qədər ağaclıq yerlərdə, meşəyə bənzər, ağacların çox olduğu yerlərdə sanki epileptik tutması kimi panik atak olurdu, ya epileptik tutmaları olurdu, ya özündən getmələri olurdu. Və bunu nevroloqlar gəzirlər, psixiatr aparırlar, axırda məsləhət görürlər ki, psixoterapevt aparın. Onlar da referanslı olaraq mənim yanıma gəlmişdilər və uşaqla danışdıq. Əsasında bəlli oldu ki, bu uşaq 12 yaşı olanda, daha doğrusu 11 yaşı olanda, üzr istəyirəm, öz dayısı ilə gedir. Bölgələrin birində onlar qalırlar və orada dayısının oğlu, dayısının qızı, həmin bu qız uşağı, qonşunun 2 oğlu və onların bacısı. Yəni 3 oğlan, 3 qız meşəyə, böyürtkən, çiyələk falan yemağa ki, indi yaydır da, indi bunlar mürəbbə falan bişirəcəklər. Və orada qonşunun oğlanları ilə dayın oğlu, yəni qonşunun qızı və dayının qızını döyüb qovurlar, acılayıb qovurlar. Gedin siz yığanmırsınız, niyə gəlmirsiniz? Və həmin bu 3 oğlan bu uşağa təcavüz edir orada. Və uşaq həddindən artıq çox qışqırırmış, bağırırmış, gücü çatmayıb. Bir qız uşağı, 3 dənə də oğlan uşağı, yaşıd olsalar da belə, meşəlik bir yer. Görün nə qədər assosiasiya olunub. Meşəlik ora assosiasiya olunubdur, ağaclar assosiasiya olunub, quşların səsi assosiasiya olunubdur. Mən o seans müddətində hamısı üzə çıxırdı. Və mən həmin o uşağa seans elədim. Seansı bitirəndən sonra hardasa bir 2 ay, yarım 3 ay bizim terapiya metodu vaxtımız çəkdi. Çünki fasilələrlə. Yəni bəzən o bayaq bir sual verdiniz, hipnoz bir dəfəyə sağalır. Xeyr, çünki orada müəyyən nüanslar var. O sinapslar, neyron əlaqələri düzgün olmalıdır, akson əlaqələri düzgün olmalıdır. O zamana buraxmalıyıq bəzən. Və burada bu situasiya baş verdi. 3 aya mən pasientlə 2 ay yarım 3 ayla tam sağalmanı əldə edəndən sonra valideynə dedim ki, nə bayda uşağı təkrar minimum 6 ay müddətində ağaclıq meşəli olan bir yerə aparasınız. Və uşağın anası, belə deyək də, indi bizdə inancda var da, qurban deyib qurban kəsmək. Qurban demişdi qızının sağalmağına və o da bölgələrin birində dediyi həmin o ocaq düz meşənin ortasındadır. Deməyəcəm haradır. Və mən dedim ki, nə bayda 6 ay müddətində belə gedib kəssəz də belə tək gedin kəsin də, yəni uşağı ora aparmaq məcburiyyətində deyilsiniz. Mənim seanslarımdan sonra o 3 ay, növbəti o 6 ay demişəm aparımın. 3 ay sonra ana baxır ki, uşaq hər şey əladır. Gəzirlər parkazada yoxlamaq üçün parka aparıb görüb uşaqda heç bir şey yoxdur. Deyib, vəbşim nə edirəm? Əhməd dedi də özü üçün də. Uşağı Düzəlib götürür, də. düzəlib də artıq. Gediblər həmin o pirə, pir dedirəm axı meşənin içərisində bir 50 metr gedəndə uşaq təkrar eyni vəziyyətə düşmüşdü. Batmanla gələn misqaldan çıxır. Yəni tonla gələn qramla çıxacaqdı. O zamanı biz ona tanımalıydıq. Əfsus olsun valideynin necə deyərlər, səbirsizliyi, valideynin təkəbbürlülüyü övladın təkrar eyni vəziyyətə qayıtmağına səbəb olmuşdu. Ya onda belə çıxır ki, bu müddət ki qorunmadı, bu yaddaşdan silinə bilmədi tam. Belə çıxır ki, buna deyə bilərik ki, hipnozun təsirini itməsi adlandıra bilərikmi bunu? Yəni hipnozun bir təsiri var idi, hər şey düzəlmişdi, amma bir müddət ona riayət olunmadı ki, Yəni neytrallaşmadı hə, hadisə. və bir müddət sonra hipnozun effekti itdi. Bunu belə deyə bilərik. Bu təqdirdə necə davranırsınız? Yenidən proseslər necə təzədən başlayır bütün proses və yenidən bunun effekti olurmu bunu davam etdiyi zaman? Bu sualınıza görə bir dənə öz praktikamdan bir nümunə çəkəcəm sizə. Biraz düzdür, dolayı yolla cavab verəcəm, amma yəni düşünürəm ki, bu həm sizin üçün, həm də izləyicilərim üçün çox maraqlı olacaq. Bir gün bir bəy bizə müraciət elədi və onda sərtləşmə problemi var idi. Onu bir androloq həkim dostumuz yönləndirmişdi mənə ki, bəs səndə problem artıq psixolojidir, heç bir fizioloji problem yoxdur. Həmin o bəy gəldi, həmin o sərtləşmənin problemini biz həll elədik.
Çünki orada qorxusu var idi ki, mən bacara bilməyəcəyəm, alınmayacaq və sair və ilaxır. Yəni orada anksiyete yaradan, təşviş həyəcan yaradan düşüncələri var idi. O düşüncələri biz aradan götürəndən sonra ki, o düşüncəni də yaradan səbəb var idi. İndi ora gələcəm. O nə zamansa bir xanımla görüşüb cinsel aktı yerinə yetirən zaman xanım bunun cinsəl potensialına gülmüşdü. Və o gülüş bunda bacara bilmərəm, alındıra bilmərəm, gedə bilmərəm kimi düşüncələr formalaşdırmışdı və təşvişdən həyəcana ereksiya ölürdü. Erkən boşalma da olurdu, erektil disfunksiyonallıq da yaşayırdı. Və burada biz terapiya apardıq və bu bəy həmən xanıma özünü sübut eləmək istəmişdi ki, bax gör indi mən səni nə edəcəm. Keçən dəfə məni bəyənməmişdin. Yenə təkrar gedər, xanım da təkrar eyni şeyi bunu eləyibdi. Və təkrar eyni situasiya yaşanmışdı. Yenə o birdən mən bacara bilmərəm. Öz güvəni qırılmışdı. Yəni sözümü nəyə gətirirəm? Əfsuslar olsun ki, bəzi hallarda biz terapiya aparanda pasiyentlər biz terapevtlərin verdiyi tapşırıqları olduğu kimi doğru şəkildə düzgün yerinə yetirmirlər. Biz deyirik ki, filan şey eləmə, bunu olmaz, o olmaz, elə eləmə. Və onlar onu göz ardına qoyurlar. Niyə? Düşünürlər ki, Artıq düzəldi, hər hə, şey bitdi. adrakadabr elədim. Mən bir çıxma çaldım, o adrakadabr oldu. Dox cibə dox elədim mən ona və o artıq sapasağlamdı. Və o düşünmür ki, burada hadisələr şuur altında formalaşır və yavaş-yavaş zamanla həzm olunur. Ən sonda bütün bu danışıqlarımızı üst-üstə gəlsək, hər şeyi yığsaq, belə bir izləyicilərimiz üçün də nəticə verən bir sual vermək istəyirəm. Hipnoz insanı dəyişir, yoxsa insanın içində olanı üzə çıxarır? Hipnoz insanı həm dəyişir, həm də daxilində onun şuuraltısının ən dərin qatlarında, düşüncəsində, zehnində, ruhunda yatan bütün problemləri üzə çıxardır. Düşünün ki, bir yaranın üstünü soymaq kimi. Qaşıyırıq və oradan nə çıxdıqca onu təmizləyirik. Düşünün, irinli bir yaradır, üstünü açdıq və onun irini çıxardırıq da. Hipnozda eyni şey eləyir. Yəni ilk öncə yaradan kök səbəbləri tapırıq ki, bu problemin bazası nədəndir, nədən qaynaqlanır? Onu müəyyən olmuş texnikalarla, hipnozsuz tryuklar var, psixoloji suallarla tapırıq və ondan sonra biz hipnotik təlqinlər verərək o insanın bayaq dediyim kimi eyni zamanda həm iradəsini gücləndiririk, həm də o iradəni gücləndirdikcə o problemləri belə deyək, yaxşı mənada öldürürük, məhv eləyirik ki, biri qalxdıqca biri ensin. Amma balanslı şəkildə. Balanslı şəkildə. Bunu da əsasən mən bir texnika deyəcəm, hipnotik nağıl texnikası var. Biz hansısa bir pasiyentə bənzəri halda ola bilər ki, məsələn də bu adamın iradəsi də zəifləyib həmin o situasiyaya görə və bu adam istəyir ki, həm iradəsi güclənsin, həm də travmaları getsin. Biz onu bir nağıl terapiyasına bənzədirik. Amma bunu hipnoz altında eləyirik. Məsələn, deyirik ki, biri var idi, biri yox idi. Bildiyimiz nağıl danışırıq. Amma bu nağılı özümüzdən hipnotik təlqinlərlə qurmalıyıq ki, o insanın bir tərəfdən iradəsi gücləndikcə, digər tərəfdən də problemləri özü avtomatik həll yolunu tapsın. Əslində bütün də nağıllar bizim uşaqlara danışdığımızda bir növ hipnoz sayıla bilər. Çünki 100%. onları gələcəyə daha güclü, daha yaxşı nağıllar danışaraq daha da motivasiya eləməyə çalışırıq və hipnoz eləyirik bir növ. Doğrudur. Təşəkkürlər gəldiyiniz üçün. İşlərinizdə bol-bol uğurlar arzu edirəm. Ümid edirəm ki, buradan cəmiyyətimizə lazım olan məlumatları, hipnoz haqqında mifləri və bilməli olduqlarını hər şeyi çatdırdıq. Təşəkkürlər bir daha. Mən də sizə və sizin komandanıza öz minnətdarlığımı bildirirəm. İnşallah daha uzun ömürlü olsun bu verilişiniz. İnşallah. Təşəkkürlər. Sağ olun. Bu videonun da sonuna gəldik. Üzləşməyə baxınız. Gələcək bölümlərimizdə qonaq qismində kimlər görmək istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Kanala abunə olmağı, videonu bəyənib dostlarınıza paylaşmağı unutmayın. Özünüzə və üzünüzə yaxşı baxın.